Bu gün uşaqlarım məndən spagetti istərdilər. Mənim də qarşıma çox qəşəng bir resept çıxmışdı. Düşündüm, həm bişirəm, həm sınayım. Əgər xoşuma gəlsə, bunu da sizinlə paylaşım. Həqiqətən çox bəyəndik. Bol souslu, bol pendirli super bir spagetti reseptidir. Və keçdik reseptə. Bunun üçün tavamızı qızdırırıq və üzərinə biraz qeymə və soğan çəkilmiş əlavə edib üzərinə biraz su əlavə edib və qeyməni bişməyə qoyuruq. Qeyyməmizin suyu çəkildikdən sonra üzərinə yağ əlavə edib və yaxşı-yaxşı qovruluruq. Bu zaman duz, istiot, sar kök zövqə görə əlavə edib və qarışdırırıq. Biraz da qovrulduqdan sonra üzərinə bir xörək qaşığı tomat və iki pomidorun suyunu mən sürtgəcdən keçirdim, əlavə edib yaxşı-yaxşı qarışdırırıq. Siz pomidoru blenderdən də keçirə bilərsiniz. Məndə blender yox idi deyə sürtgəcdən keçirdim üzerinə su əlavə edib, qaynar su əlavə edib spagettilərimizi bu sulu qarışımı əlavə edirik. Mən əlavə olaraq yenə duz əlavə etdim, çünki baxdım ki, duzu azdır. Və ağzını bağlayıb vamxodda bişməyə qoyuruq. Arasıra qarışdırırıq ki, spagettilərimiz bir-birinə yapışmasın. Həqiqətən çox ləzzətli, sanki sosunda bişmiş Çox, həqiqətən, çox-çox, çox, çox, çox ləzzətli bir spagettilərimiz alınır. Və salam, demək olar ki, hazırdır. Üzərinə də bir az parmesan pendiri əlavə elədim, o da çox ləzzətli dad verir. Və salam. Artıq boşqablara çəkib servis elədim. Bu günlük isə məndən bu qədər. Gecəniz xeyirə qalsın.